İşğal altında olan Xerson vilayətindən mülki əhali Dnepropetrovsk vilayətinin Krivoyrok şəhəri istiqamətinə üz tutub. Bununla bağlı görüntülər Telegram kanallarında yayılıb. Əhali işğal altında olan ərazini piyada və əliboş tərk edir. Məlumata görə işğalçı ordu mülki əhalinin hərəkət etdiyi yola artilleriya zərbəsi indirir. Xatırladaq ki, bir neçə gün əvvəl Ukrayna hakimiyyəti Xerson əhalisini işğal altında olan əraziləri tərk etməyə çağırıb. Bunun Ukrayna ordusunun Xerson istiqamətində hücum planları ilə bağlı olduğu güman edilir. Thank you.